2022 biraz qarışıq bir ildir. Vaxt ilə bundan təxminən 2 il qabaq Saturnun doldcuya keçdi 1-2 il qabaq və cəmiyyətdə qısıtlamalar başladı. Və artıq Saturnun doldcucdakı son zamanıdır, yəni ki, bu qısıtlamalar hamısı 2022-nin sonu, 23 yavaş-yavaş tamamilə bitəcək. Bu il belədir, 2022-ci il ə, biraz xaosik bir ildir, amma qorxulası bir xaosik dəyil, amma yəni də xaos enerjisi biraz aktividir. 2022-də bu qay qravitasiya tutulmaları baş verəcək və bu həyatlarda köklü, dərin dəyişiklik dönüşüm yətirə bilər. Bir çox insanın həyatı kökündən dəyişəcək. Bu zamanlarda maliyyə mövzularına ekstra diqqət etmək lazımdır pul, maddiat mövzularında çox da risklərə girməmək lazımdır. Bir çox insanın həyatı maliyyəal cəhətdən daha çox dəyişəcək. Da bu zamanlara daha adaptasiya olmaq lazımdır. Eyni zamanda Jupiter balığı keçir bu şanslıdır. Bir zamanda duaların daha çox qəbul olduğu, şəfanın tapıldığı bir ildir. 2022-də bir çox şəfası tapılmayan şeylərin şəfası tapa bilər. Daha xoşbəxt, ümidləyən insanlar aktivdir. Ümumiyyətlə 2022 yaxşıdır, gözəldir, şanslıdır, amma biraz xaosiktir. Bunu nəzərə almaq lazımdır. Daha şanslı bürclər bu il ərzində balıq bürcü, xərçəng bürcü, aqrab bürcü, oğlak bürcü və buğa bürcü olacaq. Bu bürcülər üçün daha şanslı, dəstəkliyiciyəcəklər. Bu bürcülər bol-bol doyuna bilə, duaları çox daha qəbul olacağı, bu gözəl xoşbəxt enerjinin daha aktiv olacağı bir zamandır. Qız bürcüləri biraz daha diqqətli olsun, əkizlər və ox atandan nisbətən. Onlar biraz daha elədikləri səflər qarşısına toxuba bilər. Amma əgər belədir əgər tu haqsızlıqları böyük səfrlər olmayıbsa onlardan mükafat kimi gələcək amma ə, belə deyim biraz bədəl ödəyə bilərlər bu zaman dedim indi olar nisbətən diqqətli olmağa fayda var